2023-cü ilin Şuşa şəhərinin Türk dünyasının mədəniyyət paytaxtı elan olunması eləcə də Türk dünyasının görkəmli şəxsiyyətlərinin ədəbi irsinin təbliqi məqsədi ilə Beynəlxalq Türk mədəniyyəti və irsi fondu tərəfindən Azərbaycanın görkəmli şairi Molla Pənah Vaqif haqqında Özü Vəzir sözü Şah adlı yeni kitab nəşr edilib. Ədəbiyyat nümunəsində şairin şəxsiyyətinə və ədəbi irsinə həsr olunan poetik əsərlər, təsviri sənət inciləri daxil edib. Özü Vəzir sözü Şah kitabı fondun fəaliyyətinin növbəti nümunəsidir.